Əvvəllər məktəb direktoru olan 80 yaşlı Valentina Fyodorova indi yaşlı qalanlardan ibarət hokey komandasının kapitanıdır. Bir neçə vaxt bundan əvvəl o bunu xəyalına belə gətirə bilməzdi. Fyodorova buzda kanki sürməklə bir qrup uşağın buzun üstündə sürüşdüyünü müşahidə edəndən sonra maraqlanmağa başlayıb. Onun kapitanı olduğu Arxangelskdə fəaliyyət göstərən Ustyanıçka komandası 50-60 yaşlarında qadınlardan ibarətdir. Onlar həftədə 3 dəfə idman zalında və buzun üstündə məşq edirlər. 3 nəticəsi olan Valentina Fyodorova ondan yaşca kiçik olan əksər oyunçulardan daha ləng olsa da, komandadakı yoldaşlıq ruhundan zövq aldığını deyir. Əvvəllər buzun üstündə məşq etməyə başlayanda Valentina Fyodorova yıxılıb zədə almaqdan ehtiyat etsə də, tədricən buna öyrəşib və onda özünə inam yaranıb.